Salam, hər vaxtınız xeyir gözəl pastev izləyiciləri. Mən Maksim Mahmudov, həmşəkim sizin qarşınızdayam. Bir neçə gün olar Bakıda bu ajataş düşüb, neftlə dizelin bahalaşması. Əlbəttə ki, hamımız bilirik ki, neftlə dizel bahalaşanda avtomatik bütün produktlar, hər şey bahalaşacaq da, hər şey neftin benzinin üstündədir. Bunu başa düşdü, bunu bahalaşdırdınız, bu qiymət palatası nədir, Allah evinizi yıxsın. Siz heç vaxt cəmaatı, xalqımızı fikirləşməmişsiniz. Bu dərman mafiyası var ya, bu 3 dənə deputatın, sonra onun haqqında adlı danışacağım. 3 dənə deputat var, hansı ki Azərbaycana gələn dərman mafiyasının üstündə durub. Siz onları niyə bahalaşdırırsınız? Benzin tutaq ki, Azərbaycanda bahalaşıb. Akşı bu dərmanların bir çoxu köhnə 15 postsovet dövlətindən, köhnə Ukraynasından tutmuş, Moldovasından, Moskvasından, hər bir yandan və xaricdən gəlir. Onu niyə bahalaşdırdınız? Şərəfsiz uşaq, şərəfsiz. Siz bu xalqın durumunu niyə fikirləşmirsiniz? Bakıda koronavirusu gedib bir dənə müayinə eləmək üçün eşitdiyimə görə 200 ma, 250 ma analiz puludur. Balnitsalarda da yer yoxdur, dərmanlar da yoxdur. Bu cəmaat necə gedib dərman alsın? Siz Azərbaycanın kökünü kəsmək istəyirsiniz. Həmin o üç dənə deputat var ya, bu monopolistlər, dərmanın monopolistləri. Elə dərmanlar sizin ailəvizə qismət olsun, ailəvizin üzvlərinə qismət olsun. Niyə görə biz fikirləşmirsiniz ki, şəkər xəstəsi var, yalandan görə dövlət verir, heç nə vermir. Fikirləşmirsiniz ki, bu ürək xəstəsi var, onkoloji xəstə var. Fikirləşmirsiniz ki, kimsə balnitsa riski düşdü də, bunun həm həkimlər boğurlar qanını içirlər. Allah o alkaş var, Oktay Şəliyev, onun başına daş salsın. Həm həkimlər onların qanını içirlər. Bu anlamda bu dərmanı bahalaşdırdı. Sonda bu nə deməkdir? Azərbaycan xalqı yıx, yıxıl, öl. Yaşama, sənə yaşamaq olmaz. Həmin o məmur deputatlar. Siz elə bilirsiniz ki, nə aparacaqsınız? Nə aparacaqsınız, Bu dünyadan köçəndən böyük adamlar, prezidentlər nə apardılar ki, siz də nə apardınız? Ay şərəfsiz, siz niyə şərəfsizlər? Siz niyə bizim Azərbaycan xalqını fikirləşmirsiniz? Elə bir ailə yoxdur ki, bu dövrdən orada xəstə olmasın. İstəyir, yenə deyirəm, qanında mı, canında mı, başında mı, hər bir yerində xəstə olan var da. İndi bu, verirsiniz 400 manat pensiya, 450 manat birinci qrupa, ikinci qrupa səhv edəmirəmsə 350, o birisə də 250. Bundan necə gedib dərman alsa? Dərman var, qiyməti biri 400 manat dində avtomatik orada qalxdı, oldu 600 manat. Bu necədir? İlham Əliyev, hara baxırsan? Bu tarif şurası var, qiymət qoyanlar. Ay, o uğraşlar, siz nə fikirləşirsiniz? Sizin elə, siz öz ailəsi düşündünüz. Sizin bir əmviz ailəsi, dayviz ailəsi, məndən olar yoxdur mu? Siz neyiniyirsiniz? Adı siz erməndən pissiniz, Mən həmişə edirəm, erməni ilə yenə vuruşursam. Vuruşduq erməni ilə, ya o öləcə, ya biz öləcək. Siz xalqımızı gözü görə görə öldürürsünüz. Ay, nənələri erməni olan fahişələr, ay, arvadları erməni olanlar, ay, Oktay Şəliyev kimi qızını erməniyə verən uğraşlar. Bu Azərbaycan xalqını, bu dərmanı niyə belə bahalaşdırdınız? Dərmandır da, bilirəm ki, ürəyim ağrıyır, dərman lazımdır. Gələcəm, kardiyamin alacağım, gələcəm, karvalol alacağım, gələcəm, mənim kardiyomagniz alacağım, gelib, nəsə alacağım bu ürək dərmanlar. Avtomatik qalxır da, Azərbaycanda da bir şey qalxanda görmüşük 10%, 10% qalxmayacaq, 50% qalxacaq. Bəs bizim bu yaşlılarımızı, bizim bu qocalarımızı, halbuki evdə tək özüdür, bu pensiya ilə dolanır. Işıq pulu, qas pulu, su pulu versin, yoxsa öz canının hayına qalsın. Siz neyinirsiniz? Ay 125 üçündən, dördündən uzaq olan görgöt verən deputatlar. Heç olmasa dərmanı yığışdırın. Adı yığışdırın da, ev yox, taksiyə minməzlər, metro ilə gedib gələrlər. Bu nə deməkdir? Siz hara baxırsınız? Çünki bir daha deyirəm, yaxınlarda həmin o monopolist Azərbaycana girən, həmin o dərman mafiyasının başında dayanan 3 deputat var ha. Adınızı hallandıracaq. Bugünkü gün bizim Milli Məclisdə ancaq monopolistlər oturub. Bir ikisindən uzaq. Ancaq rüşvətxollar, korrupsionerlər oturub. Ancaq Azərbaycan xalqının qanlı içənlər oturub. Ha, belə də olmaz da. Hərdən ki, bu Qarabağ, ikinci Qarabağ döyüşəndə həmin o qazilərə o qədər hörmətsizlik olur ki, xəstələrə o şey baxmırlar. Hələ nə xəstələrə? Şəhidlərimizin qəbrinin üstünü götürmürlər bu şərəfsizlər.
Bu Daşkəsənin icra başçısı Əhəddən, Bərdənin icra başçısı, Ağzabədin icra başçısı, Masallının icra başçısı, qəbirlərin üstü götüstürmürlər. Bu yazıq qazilər var ki, yaralanırlar, yalandan birinci yardım elədilər. Deyirlər, gedə özün bilərsən, cəhənnəm ol buradan, bu təhqir eləmirəm qazilərinizi, üzr istəyirəm sizə. Amma belə çıxır, yəni cəhənnəm ol buradan, gel öz buluğa müalicə olun. Ha, bunlar necə müalicə olunsun? Siz hara baxırsınız? Siz neyinirsiniz? İlham Əliyev, Mehriban Əliyeva, Hikmet Hacıyev. Hikmet Hacıyev'in niye adını çektim? Çünkü bunların içinde düşmüş en saf adam sensen. Böyle geçse seni de çikilendirecekler. Hiç olmasa bu dermanın aşağı salgına. Çünkü her evimizde yine deyirəm, xəstəmiz var, axsaqqalımız var, ağ bir çayımız var. Yine səhv danışır da Maksud Mahmudov. Yine düzdümür, yine təxribat yönümlü danışır da. Belə də eləməyin də. Bu Azərbaycanı yıxıb yerə da sürümüyün də. Yıxıb yerə ağzına ağzına vurmayın da. Olmadı ki dayı. Vallahi olmadı. Allah'tan korkun ay memurlar. Allah belinizi dursun. Korkun Allah'tan. Belə eləməyin. Vallahi o dünyaya heç meş nə aparmayıb. O dünyada inkirmin ki sizə bilirsiniz nələr soxacaqlar. Oy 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 oy. Allah o günü göstərməsin. Sağ olun əzizləyicilər.